Ölkə ərazisində bina tikintisi fəaliyyəti ilə məşğul olan şəxslərdən nağdsız qaydada alınmış yaşayış və qeyri-yaşayış sahələrinə görə ödənilmiş əlavə dəyər vergisinin bir hissəsinin qaytarılması ilə bağlı MTK tərəfindən elektron qaymələrin tərtib edilməsi və alıcılar tərəfindən müraciətlərin edilməsi üçün İnternet Vergi İdarəsində müvafiq portal yaradılıb. Portal 21 noyabr 2022-ci il tarixindən istifadəyə verilib. Alıcı yaşayış və ya qeyri-yaşayış sahələrinin dəyərini satıcıya nağdsız qaydada tam şəkildə ödədikdən sonra 90 gündən gec olmayaraq ƏDV-nin qaytarılması məqsədi ilə portalda qeydiyyatdan keçərək elektron kabinetini yaratmalı və müvafiq sənədlər əlavə etməklə elektron kabineti vasitəsilə müraciətini portala göndərməlidir. Alıcı eyni binadan bir və ya bir neçə yaşayış və ya qeyri-yaşayış sahəsini aldıqda ƏDV-nin bir hissəsinin qaytarılması, alınmış sahələrin hər biri üzrə 500 kvadrat metrdən çox olmayan hissəsinə mütənasib ödənilmiş ƏDV-yə tətbiq edilir. Qaytarılacaq ƏDV məbləği müvəkkil bank tərəfindən bank əməliyyatlarının aparılmasına görə xidmət haqları çıxılmaqla alıcıya 33 gün müddətində müvəkkil bank vasitəsilə qaytarılır. Alqı-satqı müqaviləsi notariat qaydada təsdiqləndikdə, alıcı müvafiq elektron qayma fakturanı notariusa təqdim etməli və notariusdan ödənişin əsas məbləğini satıcının bank hesabına, əlavə dəyər vergisinin məbləğini isə əlavə dəyər vergisi depozit hesabına köçürülməsini tələb etməlidir.